Mən hesab edirəm ki, xalq bu prosesləri dəqiq bilmir. Onu çatdırmalı o xalq. Ən azı bu videolar, bunları bir diskə götürək, onlara liderlərin müraciətləri ilə müşahidə olan bir video hazırlansın. Bu videolar ev-ev paylanmalıdır. Və hesab edirəm ki, biz müxalifət partiyalarının borcudur ki, heç olmasa indi bu prezident seçkiləri öncəsi belə faktlardan, yəni siyasi texnoloji baxımdan əlaqəsi, biz yetərincə istifadə edək və biz bir araya gələk. İctimai Palatanın üzvləri, hüquqşünaslar, digər müxalif partiya təmsilçiləri bir araya gəlib təkliflərini səsləndirirlər. Noyabrın 20-sində İctimai Palata hazırda Fransada mühacirətdə yaşayan keçmiş rektor Elşad Abdullayevın yaydığı sonuncu videonu müzakirə edir. Bax, indi qədər yüzünə də vermişəm. Prostu, milyonlar, nə danışdın sən? Mən sənə deyirəm ki, Zülfubarov qardaşları vardı, 5 milyon aldılar, büyük tutdurdular mənə və 20 gündən sonra aldılar, bir bıraxdırdılar. Fəaliyyəti dayandırılmış Azərbaycan Beynəlxalq Universitetinin rektoru Elşad Abdullayevın yaydığı sonuncu videoda məhkəmə sistemindən danışılır. Videoda hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində hakim çalışan Hacı Ağababa Babayev kimi tanıdılan şəxslə Elşad Abdullayev danışır. Tərəflər Elşad Abdullayevın itkin düşmüş qardaşı Mahir Abdullayevlə bağlı söhbət edirlər. Söhbət zamanı məhkəmədəki korrupsiya hallarından, cinayətləri sifariş verənlərin hakimiyyətdə təmsil olunmalarından danışılır. Elşad Abdullayevın dediyinə görə video 2007-ci ildə çəkilib. Bir neçə il öncə isə istintaq orqanlarına verilib. İctimai Palata üzvlərini də narahat edən odur ki, bu və bundan əvvəlki videolar sosial şəbəkələrdə yayılmayana dək rəsmi qurumların bu barədə heç bir reaksiyası olmayıb. İndi müxalifət bir araya gəlib ki, müvafiq qurumlara müraciət etsin, ortaya qoyulan faktlara münasibət tələb etsin. Hamımız başa düşürük ki, bu hakimiyyət bu məsələlərə qiymət vermək gücündə deyil. Çünki bu cinayətlərin başında bu hakimiyyət özü dayanır. Məhz bizim bu hakimiyyətdən cavab tələb eləməyimiz, məsuliyyət tələb etməyimiz cəmiyyətə əlavə bir mesajdır. Cəmiyyətə bir daha xatırlatmalıdır ki, görürsənmi, bu cinayətlərin başında dayanan bu hakimiyyət özüdür. Çünki özü olmasaydı, o zaman hakimiyyət də ən azı özünü qorumaq baxımından maraqlı olacaqdı ki, bu cinayətlərin üstü açılsın. Azərbaycan cəmiyyəti bu kimi məsələlərdə həssaslıq göstərməlidir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimlinin də təklif etdiyi çözüm gözlənilməz olmadı. Ona görə də məsələnin bir həlli var, hakimiyyətin dəyişməsi. Bu prosesin örtbasdır edilməsinə imkan verilməməlidir və biz ona gətirib çıxarmalıyıq ki, Azərbaycan xalqı günü-gündən o qənaətə gəlsin ki, bu hakimiyyət qaldıqca dövlət səviyyəsində cinayətkarlıq müdafiə olunmaqda davam eləyəcək. Bu hakimiyyət qaldıqca bu qəbildən olan hadisələr təkrarlanacaq. Ona görə də yeganə çarə ölkədə rejim dəyişikliyini həyata keçirməkdir. Elşad Abdullayev bundan əvvəl də ölkədə korrupsiya hallarından bəhs edən videolar yayıb. Daha çox əks-sədaya səbəb olan videosu Millət vəkili Gülər Əhmədova ilə mandat alverinin əks olunduğu videodur. Hazırda bu video ilə bağlı istintaq aparılır. Son video ilə bağlı isə Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Ağababa Babayev mətbuata deyib ki, videoda göstərilənlər həqiqəti əks etdirmir. Daxili İşlər Nazirliyi isə Baş Prokurorluqda yaradılan Müstəqil İstintaq Komissiyasının araşdırma aparıb bu məsələlərə aydınlıq gətirəcəyini deyir.